don't you come back. O qədər gəzib dolaşdım ki, gecələmək üçün özümə yer seçməyə vaxtım olmadı. Nəzərə alsaq ki, bayram günüdür və otellərin çoxu müştərilərlə doludur. Qarşıma ilk çıxan oteli seçdim. 18 mərtəbəli, böyük və şəhərin ən bahalı məhəlləsində, Pekingdə yerləşən otel bir gecəlik qulluğunda durmağa hazırdır. Bura gəlməyin ən rahat üsulu isə metrodan istifadə etməkdir. Şandigi Sadguri, Politexnikal Universiteti, Next Station, Politexnikal University, yəni Politexniki Universitet stansiyasında düşürsüz və nəhəng otel binasının işıqlarını görməmək mümkün deyil. İçəri daxil olub, reception-da qeydiyyatdan keçib üst duram otağıma. ...18. mərtəbə. Dur al, bax və gör necə otelə qalmaq lazımdır. Sən otelin mənim otelimin yanında hostelə oxşur. Yaşamaq üçün bütün şəraitlə təmin olunmuş nömrənin qiyməti 130 manatdır. ...18. mərtəbə və pəncərədən çölə boylandıqda gözəl mənzərə. Maraqlı dizaynlı, hər cür texniki avadanlıqla təmin olunmuş otel nömrəsi ilə tanışlığın davam edir. Daha doğrusu artıq bitdi. Tbilisi səfəri özünün xoş bayram əhval ruhiyyəsi ilə necə deyərlər davam edir. Bütün hər yerdə isti münasibətin olduğu bu günlərdə mən çox da fikirləşmədən yollandım şəhərin məşhur zoroparkına. Eşitdiyimə görə burada hətta Bakı Zoroparkında olmayan bir çox heyvan növləri var ki, onu da cəmi 4 lari ödəməklə bilet alıb ziyarət etmək mümkündür. Hə, beləcə, elə girişdə də bayram şərəfinə özləri üçün oynayan bir qrup insanla rastlaşdım. Mən özümü qınamaq istəməzdim, amma bizdə axırıncı dəfə 1 yanvarda hələ də bayram əhval ruhiyyəsində olan adama rast gəlməyim yadımdan çıxıb. Nəsə, bura belədir, kimi mahnı oxuyur, kimi rəqs edir, kimi də ki, bax bu cür itlə kəlli-kəlli gəlir. Mən hisslərimi ifadə etməkdə bəlkə də çətinlik çəkəcəm.
Amma sizə 100% olaraq deyirəm ki, uşaqlıqdan bu tərəfə ən çox görmək istədiyim canlılardan biri pinqvin olub. Ancaq təəssüflər ki, bu canlını ya YouTube-da görürdüm, ya da ki məşhur Discovery-də. İş elə gətirdi ki, bilmirəm bəxtim deyim, yoxsa taliyin üzümə gülməsi, amma axır ki, pinqvin görmək həsrətim 1 yanvar 2015-ci ildə məhz bu keçi ilində reallaşdı. Hə, yeni il, pis başlamamısan. Ümid edirəm, bu qoyun ili hamıya düşərdə olar. Deməli, bu il qoyun həm də keçi ilidir. Bu münasibətlə də mən Azərbaycandan uzun yol qət eləyib, biz şəhərini gəldim. Məhz buradakı zooparkı görmək üçün, məhz bu zooparkda bu keçini görmək üçün. İndi qismət olsa bir dənə şəkil də çəkdirərik. Pinqvinlərlə salamlaşdıqdan sonra yollandım zooparkın daxilində olan ilanların və balıqların saxlandığı yerə. Balıqlara nə qədər böyük hörmətim olsa da, çox təəssüf ki, bunu ilanlar barədə belə ürəklə deyə bilməyəcəm. Atalar o vaxtlar yaxşı deyib, ilanın ağına da lənət, qarasına da. Lənət olmağına lənət, lakin gördüş və xüsusiyyətinə görə o qədər ilanı bir yerdə görmək bir tərəfdən əladır, bir tərəfdən isə fikirləşirsən ki, bir yanvar, yeni il, qərib ölkə, inşallah düşərdə olar. İlanlarda belə bir xüsusiyyət var ki, öz dərilərini, öz qabıqlarını soyurlar da bunlar. Yəni, soyulur, çıxır qabıqları. Və kobranın dərisi soyulur, yəni qabığı çıxır. O hansı ki, onlarda o baş verən prosesdir. İndi kobra sakitcə orada yatır, görək. Allah rəhmini saxlasın. İlanlarla tanışlığı ara verib, keçirəm burada saxlanılan başqa canlılara. Deməli, burada balıq, kəsəyən, kərtənkələ, buqələmun və başqa adını bilmədiyim bir neçə canlı var ki, onlara görə həqiqətən də bura gəlməyə dəyər. Zooparkda gəzindiyim hələ ki davam edir. Bu yerin ən maraqlı xüsusiyyətlərindən biri odur ki, burada heyvanlara canlı olaraq tamaşa etməkdən başqa, həm də əyləncə üçün bir çox vasitələr var. Məsələn, elə götürək həyəcan dolu parkuru. Heç fikirləşməzdim, mən nə vaxtsa parkurda çətin və qorxulu yolları keçmək üçün bu qədər canpaşanlıq edərəm. Əslində başqa vaxt olsaydı, bəlkə də bu fikrimin üstündən qara qələmlə böyük bir xətt çəkərdim. Amma birinci verilişdə Sabirin Rolling Coaster-də göstərdiyi şücayəti görəndən sonra qəti şəkildə özümə söz verdim ki, bunun bir cavabı mən tərəfdən gəlməlidir. İlkin mərhələdə asan görünən bu yollar getdikcə özünün sərt üzünü göstərir. Beləcə, birinci mərhələni başa vurub aşağı düşdüm. Birinci mərhələ o qədər də çətin olmadığından biraz da ürəklənmişdim. Ancaq yenə də bayaqki fikrimin üstündə qalıram. Getdikcə çətinləşir yollar. Düzünü desəm aşağıda olanda buradan təlimçinin o tərəfə keçdiyini görüb çox qorxdum. Amma artıq geriyə yol yoxdur. Ya o tərəfə keçməlisən, ya da yenə keçməlisən. Bir sözlə, başqa variant yox. Super!
Hə, beləcə parkurdan düşüb, zoopark gəzintimi davam etdirirəm. Zooparkda dağ keçisindən tutmuş uzun qulağa kimi. Fil, begemot, meymun, kərkədan. Bu arada ən maraqlısı o idi ki, uzun qulaqla kərkədan bir yerdə idi. Açığı uzun qulağa biraz yazığım da gəldi. Nəsə, səni peşman olmayasın, ay uzun qulaq. Gür çayının solu, Gürcüstanın ən maraqlı tikililərindən olan Sürt körpüsünün yanı, Azərbaycanlıların sıx məskunlaşdıqları yer, bəzilərinin Azərbaycanlıların məhləsi kimi çağırdıqları küçə. Elə bu ərazilərdən keçirdim ki, gözümə Bakının içəri şəhərini xatırladan mənzərəsi ilə qarşılaşdım. Yeni il günü olmasına baxmayaraq qədim hamamlar fəaliyyət göstərirdi. Bir anlıq fikirləşdim ki, hamama girib duş qəbul edim. Lakin içəridə mənə məlumat verdilər ki, boş yer yoxdur. Mən də vaxt itirməmək üçün yolçu yolda gərək prinsipinə əsaslanıb macəra axtarışıma davam edirəm. Bəxtə bəxt axtarıb aradığım yerə gəlmişəm sən demə. Azərbaycanlıların daha sıx yaşadıqları yerə. Şeytan bazarı kimi tanınan ərazinin tarixi çox qədimlərə çıxıb gedir. Tarixçilərin bildirdiyinə görə Şeytan bazar tacirlərin ən çox alış-veriş etdikləri bir məkan olduğuna görə belə adlandırılıb. Bazara 3 tərəfdən giriş olduğu bildirilir. Tiflisdəki Şeytan bazarı kimi tanınan ərazidə problemlər olmasa da, bazarın öz qayda qanunları mövcud olub. Belə ki, bazar açılandan qırmızı bayraq kimin alver etmək növbəsini müəyyənləşdirirmiş. Qıfıllar, yəqin hər halda sevgi rəmzi kimi olur, yəqin ki. Bu artıq sadəcə ikinci verişdir ki, mən sevgi barədə nəsə danışıram. Yəni, kimsə gəlir, misal üçün, Ami, Yulia. Yəqin ki, toy vaxtına, nişan vaxtına nəsə də belə bir-birinə istəyirlərsə, lazım. Tbilisiyə gələn hər bir turist çalışır ki, mütləq və mütləq gəlib Naran qalanı görsün. Şəhərin hündür hissələrindən birində yerləşən bu qaladan baxanda Tbilisini əlinizin içindəki kimi görə bilərsiniz.
Beləcə, gəzintini davam etdirib, qalan sonunda yerləşən kanata tərəf yollandım. Ümumiyyətlə, burada xoşuma gələn cəhət turistlərdən necə pul qopartmağın mümkün olduğunu bilmələridir. Deməli, qala və yaxud da kanat adınla bura gəlirsən və nəticədə təkcə bu yolda aşağısı 4-5 larını itirirsən. Şəhərin mənzərəsini seyr etmək bir lari və əgər şəhərin panoraması görmək istəsənsə, bir lari ödəyirsən. Şahinlə şəkil çəkdirmək 5 lari, suvenir almaq aşağısı 2 lari və s. Nəsə, bax belə pul itirə-itirə gəlib çatdım kanata minmək mərhələsinə. Burada xüsusi karta adam başına bir tərəfli gediş üçün 2 lari ödəyib kanatla aşağı parka düşmək olur. Mən də qaydalara əməl edib yollanıram aşağı parka. Buradan Kürt çayının necə çirkli olmasını, Azadlıq körpüsünü və ümumilikdə şəhərin mənzərəsini görmək şansınız var. İlk baxışdan park elə də cəlb edici görünmür. Adi bir yerdir. Belə fikirləşirdim ki, bir də gördüm, yox əşi, nə danışırsan? Bura əməlli başlı konsertdir ki. Dilavar küləyi kimi gəlib keçən pozitiv insanların şovsu başa çatdıqdan sonra yenə də gəzintimi davam etdirirəm. Elə bir az qabağa getmişdim ki, parkurla məşğul olan əsl qəhrəmanlarla rastlaşdım. Deməli, bu balacalar ora-bura tullanmaqla həm günlərini keçirirlər, həm də sağlam böyüyürlər. Amma bu işi tövsiyə etməzdim. Biraz təhlükəlidir. Yavaş-yavaş gəzinti sona yetir. Adətən turistlər buradakı gəzintilərini Azadlıq körpüsü ilə yekunlaşdırırlar. Mən də ora getməmişdən qabaq bir fincan kofe almağı qərarlaşdırıb yollandım bu məşhur körpüyə. Elə deyilən kimi var. Həqiqətən də superdir. Kofe ilə isə ümumiyyətlə superdir. Sosial şəbəkəyə yerləşdirdiyim şəkilləri Gürcüstanlı dostum Quqa Gelaşvili görüncə məni evinə dəvət etdi. Təklifi böyük məmuniyyətlə qəbul edib yollandım onlara. Quqa barədə sizə biraz məlumat verim.
Gürcistan televiziyalarının birində verilişlərin musiqi tərtibatı ilə məşğuldur. Eyni zamanda həm də bəstəkardır. Bir çox festivallarda qalib olub və bu nailiyyətlərini gələcəkdə davam etdirmək fikrindədir. Kofe içdikdən və hal-əhval tutduqdan sonra Guga yeni bəstələdiyi musiqini ifa etmək qərarına gəldi. Musiqiyə olan həvəsindən başqa heyvanlara da böyük sevgi ayırır. Siz bir onun pişiyinin bizim kameralarla nə etdiklərinə baxın. Cazzuna con un stemma a rete, na cupulella che vi si era aizzata. Həmişə olduğu kimi, bu dəfə də aclıq hissinin güc gəlməsi səbəbindən yollandım restoranlardan birinə. Tbilisi-də yollandığım restoran fransız restoranı idi. Afsent xanımın gətirdiyi menüdən nəsə bir yemək seçmək istəyirəm. Amma nə fransız, nə də gürcü dilini bilmədiyimdən bu iş əməlli başlı problemə çevrilib. Sən demə burada ancaq bu iki dil işlənir. Xülasə, xidmət səviyyəsinin aşağı olduğu restoranda bir neçə dəfə afisiyent xanımı çağırdıqdan sonra axır ki, qəbuluna düşə bildim. Ənənəvi olaraq albalı şirəsi, yemək və salat sifariş verdim. Sienta a me non c'è sta niente fa, ok napolitan, tu vuoi fare l'american, tu vuoi fare l'american. Acın zəhləsi sudan gedər prinsipini əldə bayraq edib, başladım yeməyə. Dediyim ki, yemək o qədər də tatsız deyildi. Amma o ki qaldı salata, bax bu əsl əzab idi. Hətta indi də yadıma düşəndə fransız mətbəxinə olan hörmətim nifrətlə əvəzlənir. Ancaq təbii ki, bir saata görə belə demək olmaz. Necə deyərlər, özü yıxılan ağlamaz. Necəsən, Tural? Sağ ol, sən necəsən? Sağ ol, mən də yaxşıyam.
Təbrik edirəm. Yeri gəlmişdən bizə baxanlar da təbrik edirəm. Yeriniz mübarək. Daha doğrusu köhnə yerlilərin mübarək.